Bakı Beynəlxalq Dəniz Ticarət Limanında iki yeni yedək gəmisi istismara verilib. Müasir naviqasiya avadanlıqları ilə təchiz edilmiş gəmlərin yedək funksiyası ilə yanaşı yanğın söndürmə imkanları da var. Dövlət başçısının müvafiq sərəncamına uyğun olaraq sifariş olunan gəmilər Beynəlxalq Dəniz Təşkilatının standartları və Beynəlxalq Təsnifat Cəmiyyətləri Assosiasiyasının üzvü olan Büro Veritas Təsnifat Cəmiyyətinin nəzarəti altında inşa edilib. Bakı Beynəlxalq Dəniz Ticarət Limanı donanmasının tərkibinə iki yeni ələt və silfey yedək gəmiləri daxil edilib. Yeni gəmilər müasir radionavigasiya xilasedici sistemləri ilə təmin olunub. Gücü 1220 kW olan iki baş mühərriklə təchiz edilib. Gəmilərin texniki göstəriciləri sərt hava şəraitində limana daxil olan gəmilərin yanalmasına yardım etməyə imkan verir. Yanacaq, içməli su ilə təchizat və digər texniki xüsusiyyətləri onların limanda fasiləsiz istismarına şərait yaradır. Eyni zamanda gəmilərdə quraşdırılan müasir yanğın söndürmə avadanlığı liman akvatoriyasında baş verən yanğın hadisəsinə ilkin müdaxilə etməyə imkan verir. Türkiyədə istehsal olunan gəmilərin istifadəyə verilməsi mərasimində Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadə yeni yedək gəmilərin istismara verilməsi münasibəti ilə keçirilən mərasimdə Azərbaycanın Beynəlxalq Logistika Mərkəzinə çevrilməsi ilə bağlı Prezident İlham Əliyevin apardığı siyasətin reallaşmasında limanın artan rolunu qeyd edib. Bakı limanının baş direktoru Talih Ziyadov iki yeni yedək gəmisinin istismara verilməsinin limanda dünya standartlarına cavab verən xidmətlərin göstərilməsi istiqamətində daha bir vacib addım olduğunu vurğulayıb. Ələt gəmisinin ümumi tutumu 56, Silkway gəmisindəki 82 ton, sürətləri isə saatda 18,5 km çatır. Hər iki gəminin heyəti liman buxtasında texniki göstəriciləri, yanğın söndürmə kimi əlavə imkanları və gəmi heyəti üçün komfortlu xidmət imkanları nümayiş etdirilib. Xatırladaq ki, Bakı Beynəlxalq Dəniz Ticarət Limanı ildə 15 milyon ton yük, həmçinin 100 min TEU konteyner aşırmaq gücündədir. Bu ilin may ayında Ələt qəsəbəsində yerləşən Bakı limanının açılış mərasimi keçirilib. Əli Rzayev, Fərid Ələkbərli, Lalə Məmmədova, Xəbərlər.